Keçən gün sosial şəbəkələrdə həkimlərin rüşvət alması ilə əlaqədar video süjet yayımlanmışdı. Vətəndaş həkimlərin ondan rüşvət almasını iddia edir və həkim otağını video lentə alırdı. Kanalımıza müsahibə verən həmin həkim qeyd edir ki, vətəndaş onu şantaj etmək məqsədi ilə o videonu çəkirmiş. Həmin görüntüləri təqdim edirik. Yəni istifadə elədi vəziyyətdən, çünki bilirdi ki, mən atam rəhmətə gedibdi. Ya hələ də biz yaşdıq, atamın 40-a çıxmayıbdı. İçəri təhqir eləməyə başladı. Yəni nalayiq sözlər dedi. Yəni atamın xarabasında oturmuşsan, belə-belə ağız alma sözlər dedi. Bu belə deyəndə mən resept yazmağımı dayandırdım. Xəstəni kartı çıxartdım. Bizim baş həkimi abinə Gülmə xanım İbrahimovaya zəng vurdum ki, Gülmə xanım yuxarı qalxsın. Bu vaxtı xəstə telefonunu, cibindən telefonunu çıxardıb, yəni mənim razılığım olmadan otağımda çəkiş eləməyə başladı. Çəkiş eləyə danışır ki, mən deyə bunu reseptini yazmıram, xəstə dərman vermirəm. Orada videoda deyilir ki, xəstəyə dərmanla təmin olunmur. Əgər xəstə dərmanla təmin olunmursa, bu da xəstənin ambulatoriya kartasıdır. Xəstə poliklinikadan 2 dəfə aparat alıbdı. Yəni ikinci qrup bəlli olduğuna görə 2018-ci ilin iyul ayının 4-də xəstəyə təkrar qlukometr vermişik, mart ayının 2-sində tirs vermişik. Orada videoda deyildiyi kimi deyir, həkim dərmanı yazmır. Yəni göründüyü kimi orada mən dərmanı yazmağa başlayıram. Dərmanı yazıram. O məni yəni təhqir elədiyinə görə mən dərmanı yazmağı dayandırıb bizim baş həkimə zəng vurdum ki, baş həkim qalxsın özü götürsün. Çünki xəstə ilə mən ağızlaşmam, xəstə söz deməyim düzgün deyildi. Sonra burada deyir ki, həkim məni polislə hədələdi. Polislə hədələmək də bir şey yoxdur. Xəstənin mənim otağına girib çıxana qədər olan diktofon yazısı var. Onu da təqdim eləyirəm mən sizə. Diktofon yazısı deyir ki, həkim xəstəni təhdid eləyir, deyir ki, mən polis çağıracağam, polisə şikayət edəcəm. Mən işi sadəcə olaraq telefonu götürüb bizim baş həkimə zəng vurmuşam. Məni işdən çıxartmaqla hədələyir. Yəni mən burada 2 dəfə sertifikasiya imtahanından keçmişəm. İmtahan verib işə daxil olmuşam. 10 ildir iş fəaliyyətimdə də 2 dəfə sertifikasiya imtahanından keçib müvəffəqiyyətlə, yəni öz iş fəaliyyətimi davam edirəm. Yəni heç bir xəstənin həkimi işə qoymaq, işdən çıxartmaq kimi belə bir hüququ yoxdur. Yəni mən burada işləməyə gəlmişəm. Mən burada hər hansı bir xəstəni təhdidinə qulaq asmağa gəlməmişəm. Gəldim mən burada dərman alırdım, hakim idi. Mən dedim nə lazımdır, cəmi burada növbə gözləyir. Bu nə hakidir? O da başladı ki, belə elə, sən yaxşı bizi yola salmışsan, geyişdirirsən, anarsan, super oldu. Koridordaydım, o moment içəri girdim ki, gördüm ki, burada içəridə hakidir, 30-40 nəfərdə burada xəstə var idi. Xəstə var idi. Biz də çalışdı ki, aralamaq eləyən, gördük ki, aləm qarşı birbirine. Elə olmadı. Bilmirəm, indi xanımın atası rəhmətə gedibdi, deyir ki, həkimin. Orada bilim, nəsə oldu, aralamında spor, bunu dəqiq işlədim. Ancaq ki, bildim ki, nəsə narazılıq var. Yəni ki, gec yubadırsınız, dərmanı vaxtında vermirsiniz, camat gözlüyür. Mən onu bir səfər görürdüm, mən onu görməmişdim burada. Ona bir anda vaxtı düşməmişdi. Həkim, yaxşı həkimdir, həkim mən elə narazı görməmişim, yox. Yəni ki, gələk düzünü deyəsən də, mən bu girəndə gördüm, camat gözlüyür, gecim olur, nə ağır, onun üstündə, bax, belə söylüyor.